Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev Azərbaycanda qaçaqmalçılıq və gömrük ödənişlərindən yayınma hallarının qarşısının alınması məqsədilə elektron idarə etmə sistemlərinin yaradıldığını, elektron gömrük bəyannamələrinin qəbul edildiyini bildirib. Jurnalistlərə açıqlama verən komitə sədri qeyd edib ki, nəticədə böyük məlumat bazası yaradılıb və elektron ticarət tam nəzarətə götürülüb. O, 2 aya yaxındır Gyoruz-Qafan yolunda Dövlət Gömrük Komitəsinin müvafiq postunda xidmətin ölkə qanunlarına uyğun davam etdirildi. Digər sərhəd keçid məntəqələrimizdə olan beynəlxalq səviyyədə tanınmış Azərbaycan Respublikasının sərhədlərinə daxil olan vətəndaşlar nəqliyyat vasitələri və yüngül nəqliyyat vasitələri hansı vergilərə tabe tutulursa, Gyoruz-Qafan yolunda da Azərbaycan Respublikasının ərazisinə daxil olan xarici avto nəqliyyat vasitələri və vətəndaşlar o cür qaydada qeydiyyatdan keçir.